Türkiyənin TRT kanalı Azərbaycanın regionlarında fəaliyyət göstərən televiziyalar barədə material hazırlayır. Bu məqsədlə ARB Media Group'un tərkibinə daxil olan ARB Kəpəzdə olan TRT-nin Bakı təmsilçisi Murad Akkoç bu il yaranmasının 25 illiyini qeyd eləyəcək teleşirkətlə tanış olub. Qonağa pavilyonlarda verilişlərin hazırlanması, xəbərlər otağının və studiyasının, ilk regional radio olan Kəpəz FM və ilk musiqi kanalı ARB Ulduzun fəaliyyəti barədə məlumat verilib, gələcək əməkdaşlığın mümkünlüyü barədə fikir mübadiləsi aparılıb.